Futbol üzrə Türkiye millisi Bakıya gəlib. Avro 2020'den boğaza paran Ay Ulduzlar akşam saatlerinde paytaxtımıza çatıb. E grupunda qərarlaşan Türkiyəlilər Roma'da İtaliya 0-3 hesabı ilə uduzduqdan sonra Azərbaycana səfər ediblər. Bakı vaxtı ilə 14'də Roma'dan çıxan Şenol Günəşin komandası təxminən 5 saatlik uçuşdan sonra Küləklər şəhərinə inib. Qardaş ölkə təmsilçi qruptakı son 2 görüşünə Bakıda hazırlaşacaq. Qeyd edək ki, Türkiyə millisi iyunun 16-sında Wales'lə, 20-sində İsveçrə ilə Bakı Olimpiya stadionunda üzə gələcək.